bu cəmiyyətlərə yox cəmatı. Ötən gün meyxana ustadı Rəşad Dağlı övladına kiçik toy məclisi qurub. Komediya ustası Elcanın aparıcılığını etdiyi məclisə bir çox yerli məşhurlar təşrif buyurublar. Onların içində Rəşadın sənət yoldaşları çoxluq təşkil edib. Toyda xüsusilə diqqət çəkən məşhurlardan biri Pərviz Bülbülü olub. Meyxanaçı uzun zamandan sonra keçmiş halı ilə kamera önündə görünüb. Belə ki, hər yerdə protez saçla görünən Pərviz 3 il sonra yenidən seyrək saçları ilə diqqət mərkəzinə düşüb. Sizin gözlə. Hə, bu xana yerində bir neçə tələb. Ortağını boşanlar, xayiş edirəm.